Baxın, məndə bir səs mət yazısı var idi. Mən onu da mən çatdırmaq istəyirəm. Səs mət yazısı. Mən həminki vaxtı biraz normal olmadı, yerdə değildim diye mən onu yarımsa koydum ve səs mət yazımı tonunu değişip oraya mət vermişler bu kanalda. Ben orada bir sözle işlədirəm ki, mənim sübəs diləm yani şey var. Təhlükəm var. Mən oradan o sübəs təhlükəsindən qorxaraq onu demirəm. Ama mən əvvəl cəsir çatırım ki, Allah'tan başka. Heç nədən qorxmuram, heç kimdən qorxmuram. Yani burada dediğim. Hatta Allah'ı da o kadar sevirəm ki, mənim artık ondan da qorxmağa da ehtiyac kalmıyor. Mən sizin Güzel söz dedi, eşitirsiniz dostlar. Güzel söz dedi. Çok güzel dedi. Heçten korkmuram dedi. Hatta Allah'a da o kadar sevirem ki ondan da korkmuram. Sevdiğime göre korkmuram. Adamı sevdiğine ne korkmalı ki? Ya sizin de Zakir Nazar o başına kına koyup öz maçkalığından öz hem ifade göre tamaşasılardan. Sen böyle iki oğlar hadalık okuyacaksın. Asad ve mahkeme veriyor. Tutun ne olacak? Elə bilirsin bitecek bu şeyler. Aslında ahırda çıkacak tezgiden darıkmayın. Ay millet. Eşinizsiz danışan adamın seviyesi. Bu LGS'i göde göde yıkışır. O delidir, hastadır, oğrudur, banditdir, dəbrim orada işleyir, burada işleyir. Ağızlarına gelen şayanı yayılır. Ha ki, ben deliyim. Ben Mars'tan gelmişim, ben dombara aşıram. Dediğimi yokla, dediğim cüzü yoksa yok. Mesela budur. Aydın mı? Sizden korkmuram. Sadece olarak bu məlumatlar mənimlə de gedərdi. Mənim burada iki balam var. Mən onları qorumağa. Yani heç kimse demez. Ha, yok olmaz. Niye olur ki? Gəncədə de mən uşaqlar dertlerdi. Uşaqlar akşam rahat yatmıştı. Səhər mən burada iki balamı koyup elə gedə bilməzdim. Yani, belki siz öz balanıza karşı laqeyd olarsınız ama mən yani belə deyim. Heç bir Azərbaycanlıya karşı mən onu istəndən mən faktları bilim. Vəziyyət belədir. Müraciətim möhtərəm Prezident Cənab Əliyev baş komandan sizədir. Sizdən xahiş edirəm bir əskəriniz kimi bu faktları və burada açıqlamadığım yəni faktlar var. Yəni bunları araşdırılmasına, günahkarların cəzalanmasına göstəriş verəsiniz. Xahiş edirəm sizdən. Mən bütün Azərbaycan xalqından da xahiş edirəm ki, ilk öncə mən ki, o yani Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyi təhlükə altındadır. O yani sözünü heç kim o ajotajla, Allah, nə bilim, belə bir şey, yəni elə qəbul etməsin. Burada Azərbaycan əskəri varsa, mən buradan, əgər tez bir zamanda bu faktlar araşdırılıb, aradan kaldırılmasa, mən buradan Türkiye halkının rəhbərliyindən, Cənab Prezident Recep Tayyip Erdoğan'a müraciət edirəm ki, xahiş edirəm, mənə Türkiye Cumhuriyetinden kardeş kimi sığınacaq versin. Mənə və evlatlarıma. Tabii ki, mən Azərbaycan atıb getmirəm. Yani. Sadəcə olaraq siz buradan gedənlərin heç birinə də xəyanətkar kimi baxmayın. Məhəmməd Peyğəmbər Məkkədə çox yəni zəif bir tərəfdaşlarım idi. O da hicr etdi Mədinəyə, gücləndi, gəldi. Məsələn, söhbət orasından gedir. Mən həmişə sizin əskərinizəm, Cənab Ali Başkomandan. Mən həmişə Azərbaycana xidmət etməyə hazıram. Sadəcə olaraq mən indi bugünkü gündə əlilliyə görə ordu sıralarına təkrar götürmürlər. Onu yəngi bəhanə edir. İş orasıdır ki, Dövlət Sosial Müdafiə Fondu da əlillik vermir. Vermir, yani pul vermir. Mən artıq bir ildir təxris olmuşam əlilliyə. Yani mən havadayım. Mən hələ yəni ehtiyatlı olan da sahibim. Qanunlarımızda da boşluqlar var. Hər yer yararsızdır. Yararsız. Yani niyə yararsız amma? Yani, yararsızsa əlilsən ki. Gedirsən Dövlət Sosial Müdafiə Fondu. Gidiyorsan işləyə bilərsən. Hamıza təşəkkür edirəm. Dinlədiyimizə görə Azər Freedom ailəsinə də mərhəmət. Təşəkkür edirəm və ümidimi üzməmişəm. Azərbaycanın müvafiq orqanları yəqin ki tezliklə bizim müdafiəmizi təşkil edəcəklər. Sağ olun. Aydın olmayan bir şey kaldı mı?
Azam edenler. Her şey size aydın oldu mu? Siz Mayor Sabri Abdullah Emin dediklerinde herhangi bir mantıksızlık, ağla batmayan bir şey. Eşittiniz mi? Ben burada müracaat edirəm her baba kuvvetlerinde hizmet edilen şerefli zabitlerimize. Azerbaycan ordusunun ləyaqəti zabitlerine. Kardeşler. Laqeyd qalmayın etrafında baş verenlere. Elnur Məmmədov danışdı, hepsi rəttirdiler. İlham Aslanoğlu həbs olundu. Abid Qafarov həbs olundu. Əbəz Zeynal həbs olundu. Əlləliyev həbs olundu. Bu güya Sabuhi Abdullayev həbs olunsa gönlü olacaq ki. Ama vacib olan sizlerin bildiklerinin xalqın da bilməsidir. Danışın. Təşkilatlanın. Necə ki gec deyil, əl-ələ verin. Təzik eləyin. Ölkənin başçısını, Ali Başkomandanıza ki, zəhmət çək vəzifəni icra elə, ordunu bu bataqlıqdan xilas elə. Yoxsa biz səninlə bir yerdə deyilik. Biz istifa verəcəyik. Ləyaqətiniz olsun. Ləyaqətiniz olsun. Ləyaqətiniz olsun. Bir Azərbaycan kişisi kimi kişiliyinizi görsədin. Siz gözəl bilirsiniz ki, orduda vəziyyət necədir. Orduda ən ləyaqətli, ən şərəfli zabitlərin inkişafına imkan yoxdur. Onlar gözün sıxdıya salınır, onlar vaxtından əvvəl uzaqlaşdırılır, şərlənir, ləkələnir, hətta bir çoxlarına normal vaxtda da pensiya belə almaq imkanı verilmir. Bu düşmən hərəkətidir. Buna qarşı isə yalnız sən çıxa bilərsən. Şərəfli Azərbaycan zabiti.